Salam əziz dinləyicilərimiz, növbəti cümə, növbəti saatdə EGE kanalından sizi xoş gördük. Bugünkü mövzumuz çox maraqlı mövzudur, bəlkə də poliklinikdə ən çox rastladığımız mövzulardandır. Bugün onurğa xəstəliklərindən danışırıq. Qonağımız isə Hacettepə məzunu, beyin cərrahi uzmanı, EGE hospitalımızın çox sevimli, çox dəyərli doktoru Ruslan Yunusov olacaq, bizə bu mövzuda danışacaq. Buyurun hocam, öncə başlayaq. Onurğa xəstəlikləri deyəndə hansıları nəzərdə tuturuq? Yəni, ən çox və yaxud da bir beyin cərrahi olaraq ən çox gördüyünüz onurğa xəstəlikləri hansılardır? Bəlim, öncəlikle təşəkkür edirəm təqdimat üçün. Dediğiniz gibi biz lineer cerrah olarak bizim poliklinikada en çok muayene ettiğimiz, en çok bize müracaat eden hastalar onurğa hastalıkları. Bunların içerisinde de bel ağrıları olan hastalardır. Hatta baş ağrısı, boyun ağrısından bile daha çok rast gelir bel ağrıları. Ümumi popülasiyada bakanda, statistik olarak da yani insanların tahminen 20%, yani 5'ten 5 insanın biri hayatının müəyyən bir döneminde bel ağrısından əziyyət çekir ve bununla bağlı həkimə müracaat edir. Dolayısıyla çok geniş yayılmış bir problemdir bel ağrısı. Bu bel ağrıların getiren xəstəliklər hansılardır? Ya belə deyək. Bel ağrısı, ümumiyyətlə belimiz 5 tane fəqərədən, bel fəqərəsindən, bunun ətrafında olan bağlardan, 5 tane fəqərənin birbirinə birləşdirən oynaqlardan və bu oynağı əhatə edən əzələlərdən, gövdə əzələlərindən ibarətdir. Və ağrının mənbəyi də adətən bu sadaladığım anatomik sümük və əzələlərdə olur. Buna altyatan səbəblərə gəldikdə, müxtəlif növ xəstəliklər, ətraf mühitin müxtəlif növ təsirləri, insanın genetik faktorları, insanın işlənmiş olduğu hər hansı bir peşəsinə bağlı səbəblər və ya gördüyü işlə bağlı çox müxtəlif faktorlar var əslində bu onurğa, yəni bel ağrısına səbəb olacaq faktorlar arasında. Ən çox bizə müraciət olunan səbəb ki, belim ağrıma başladı, ağırlıq qaldırma və ya tərs bir hərəkət və ya travma. Ən çox rast gəlinən budur, yəni fiziki yüklə bel ağrısı artır. Və bunun da altında yatan ən çox böyük səbəb əzələ spazmıdır. Yəni sırf əzələ spazmı ümumiyyətlə bədənimizin ağırlığı əsas bel və çanağa düşdüyünə görə ən güclü yük də, yükdaşıma qüvvətinə də bel əzələlərində olur, gövdə olaraq onların üzərində düşdüyünə görə. Hər hansı bir tərs hərəkət, hər hansı bir önə doğru əyilib bir əşyə qaldırmamızla biz ən çox bel əzələlərimizi gücə salmış oluruq. Ona görə bu əzələlər daha çox həssasdır ağrımaya və spazma girməyə. Bir diğer mesele de mövsüm olarak havaların değişmesi, hastaların havaların soyulması, bu insanların adi terleyip de o soyuğa yer çekende kalması bile, sırf o ağırlık kaldırmasa bile bu bel ağrılarına sebep olabilir. Ya bunlar da etraf mühit faktörler olarak nezir alabiliriz. Ona göre de yaz payız aylarında havaların ve mövsümlerin değiştiği dönemde bize bel ağrısı daha çok müracaat edilir. Sırf yani bu sebepten dolayı ki hava çox istiydi, tərlədim, bədən paltar əlində soğudu və belim ağrımağa başladı. Ya bəzən də deyirlər ki, artıq yaşım 45-i keçib, onsuz ağrımalıdır. Ya belə bir şeylər mi var? Sanki bir yaşlıların bir xəstəliyi kimi deyirlər bana. Əslində bu da var işin içində. Dediyim kimi, bu beldeki, bədəndəki ən çox güc belə düşdüyünə görə, bel sümüklərinə və əzələyə düşdüyünə görə, yaşla itibarilə beldə necə ki üzümüz qırışır, saçımız ağarır, beldə də yaşlanma gedir, onurğa yaşlanması olur. Ya el arasında bunlar duzlaşma deyirlər, amma bu bizim tibbi dildə osteodegenerasiyadır. Yəni degenerasiya olaraq bu sümük və bağlarının yaşlanmasıdır ki, burada da nə olur? Fəqərələri bir-birinə bağlayan elastik bağların sərtləşməsi, əzələ kütləsinin əvvəlki əzələ gücünün olmayıb keçədə zəifləməsi, yəni bütün bunlara baxmayaraq xəstənin eyni, məsələn, illər öncəki göstərdiyi performansını davam etmək istəyi, yəni bütün bunlar üstə düşmədiyinə görə, yəni əvvəl məsələn fəhlə işləyən adam yenə o fəhləliyə davam edir, yəni eyni yükü qaldırır, amma onurğa əvvəlki onurğa deyil, əzələ əvvəlki əzələ deyil, onu nəzərə almır. Ona görə biz 50 yaşdan yuxarı xəstələri çox tək başına ağır qaldırmaq, tərs hərəkətlər eləmək, bu şeylərin ümumiyyətlə önə doğru əyilib bir şey qaldırmağı məsləhət görmürük. Yerdən mütləq bir şey alacaqsa və ya ağır bir şey qaldıracaqsa çömbəlib qaldırmaq lazımdır. Ki bu zaman gücümüz ayaqlara düşür. Ayaqlara düşür, bəli, dizə və çanağa düşür. Beli qorumuş oluruq bu səbəblə. Çünki buradakı məqsəd dediyim kimi yaşlı adamlardır. Yaşlı adamlardır. Yəni yaşlı adamların əslində ağrımasının səbəbi də elə budur.
Ama bu belə mi olmalıdır? Yox, bunun da qarşına alacağımız tədbirlər var təbii ki. Bunlar yürüyüşlə xüsusi, məsələn, biz hər zaman kardiyo deyirlər. Ürək, damar sistemi üzrə ki, yürüyüş faydalıdır. Bizim üçün də yeriməyin, yürüyüş eləməyin çox ciddi faydaları var. Çünki onun rəzərlərinin davamlı hərəkətdə saxlayaraq onların gücdən düşməsini, zəifləməsini qarşısını alır, atrofi yəni qarşısını alır ki, bu da dolayı yoldan ağrıların azalmasına, yəni gücü qaldıra biləcəyini. Ya, hocam, bu şeylərə əslində biz toxunacaq, çünki ən önəmli, bu ümumiyyətlə bir tək beyin cərrahiyyəsinin deyil də bütün tibbin bir qaydasıdır ki, önəmli olan bir problemin qarşısını almaqdır. Profilaktikası nə deməkdir? Çünki nənki onu müalicə etmək. Bunları biz daha ətraflı toxunarıq. Mən daha çox sual vermək istəyirəm. Doğru siz fibromiyolojiləri dediniz, başqa əzələ yaşa bağlı dediniz. Bir də yəni, bu ağların ən əsas geniş yayılan səbəblərindən biri də disk yırtıqlarıdır. Bu disk yırtıqları niyə baş verir? Yəni, amma İnanın ki, son dövrlər, mən özüm də fikir verirəm, çəkilən MRT müayinələrinə, elə bir insan yoxdur ki, onun hər hansı bir-iki diskində bir problem olmasın. Yəni, bu nədən qaynaqlanır? Yəni, bel ağrılarının altında yatan önəmli və müalicə oluna biləcək, qarşına ala biləcəyimiz səbəblərin altında ən birincisi ilə disk yırtıqları gəlir. Çünki disk yırtıqları da həqiqətən bel ağrısı altında yatan səbəblərin ən önəmlisidir və disk yırtıqı olan xəstənin hər birində demək olar ki, bel ağrısı ola bilir. Amma disk yırtıqı varsa, mütləq şəkildə belə müalicəcək deyə bir şey də yoxdur. Çünki hər hansı bir səbəbdən MRT-yə düşüb də orada yırtıq açıqlarından heç bir şikayət olmayan insanlar da var. Onu demək istəyirdim, bəli. Yırtıqın səbəbi və əmələ gəlmə səbəbləri niyə əmələ gəlir? Burada həm genetik faktorlar, həm insanın özünün yaşayış, həyat tərzi və zərərli vərdişlərin çox böyük əhəmiyyəti var. Çox az, bildiyimiz bir yırtıq qırdaqdan əmələ gəlir. İki fəqər arasında olan disk şəkildə qırdağımız var. Bu qırdağın gücə düşməsi və onun hər hansı bir faktorlarının təsirindən zədələnməsi, onun yırtılaraq onurğa kanalına doğru yer dəyişməsi və sinir sıxması nəticəsində yırtıq və onun hesabına da ağrılar başlayır. Bəs bu qırdaq niyə yırtılır? Qırdağın yırtılmasının əsas səbəblərindən biri o qırdağın keyfiyyətinin azalması və əvvəlki elastikinin itməsidir. Bunun da səbəb olan faktorlar həm genetik faktorlar ola bilir ki, insanın qırdağında genetik olaraq qırdağa keyfiyyətsiz olduğuna görə hər hansı bir xarici təsirlərə, hər hansı bir ağırlıq qaldırmaya çox həssasdır və o anda da yırtılma bilir ki, bizə müraciət edən xəstələrin anamnezi çox. Yırtılma çoxdur. Deyəndə nə baş verir hocam? Bu bildiyimiz bir diskdir, doğru mu? Yəni, iki fəqrənin arasında... Təkər, necə ki, təkərin üst qabığı partiyib kamer çıxırsa, çölə bir şişərək çıxır, eyni məntiqdir. Orada diskdə də yırtılma, yəni ki, yırtıqın ana gəlməsi odur. Üst qabığının partlayıb, o anulus fibroz dediyimiz, əhatə eləyən bir təbəqə var, iki hissədən ibarət, ətrafının əhatə eləyən təbəqəsi və içərdə nüvvəsi var. Ayrıca nüvvə yırtılır və dediyim kimi, iki hissəlidir. Necə bildiyim təkərlərdə, kamaz təkərləri görmüşüm, onlar qabıq qalındır və içərdə bir yırtılanda çölə bir şey çıxır, kamera şişər çıxar. Eyni məntiqlə də qırdaqda da eynidir, yan çevrilmiş təkər düşünün, orada o şişən, içərdən kamerin şişməsi nəticəsində o sinirə təmas edildiyinə görə həm yırtılma və özü hesabına da sinirini çıxaraq ağrıya səbəb olur. Dedim ki, yırtılma səbəb altında yatan o qırdaq keyfiyyətinin pozulması və uzun müddətli təzyiqə, yəni yük qaldırma halında bunu biz eləyə bilərik və ya genetik olaraq qırdaq özü keyfiyyətsizdirsə və müxtəlif zərərli vərdişlər, siqaret məsələn, siqaretin qırdaq keyfiyyətinə çox ciddi təsir etdiyini və bel yırtıqlarının da əmələ gəlmə faizini artırdığı sübut olunmuşdur. Digər zərərli vərdişlər içərisində ən birinci yerdə siqaret durur. Sırf bildiyiniz kimi qırdaqların qidalanması da özünün xüsusi difuziya olduğuna görə, çox ciddi damar qidalanması olmadığına görə xırda kapilləri hesabına olur və siqaretin də tərkindəki maddələr xırda kapilləri zədələdiyinə görə, onun qırdaq qidalanmasının pozduğuna görə, dolayısıyla degenerasiya, elastikliyin pozulması və bu da yırtıqa səbəb olur. Yəni, onca ən böyük səbəbdir. Sigaretdən belə başa düşdüm ki, mən düşünürdüm, tək zərər vermədiyi bir şey bəlkə də sinir sistemində orada təsir edirmiş. Bir də əslində, bir çox tez-tez rastladığımız da bəzən, onu da mən MRT müayinələrində görürəm, listezis yazırıq, yəni və yaxud da dar kanal yazırıq. Bunların səbəbləri nədir? Bu da disk yırtığından mı qaynaqlanır, yoxsa bunlar da ayrıca bir xəstəlikdir? Yox, bunlar ayrıca bir xəstəlikdir, onların əmələ gəlmə səbəbləri də tamamen fərqlidir. Amma bunlar özləri yırtığa səbəb ola bilir. Listezis də hesabından, məsələn, pseudo yırtıq yazırlar. Bu da nədir? Listezis fəqərələrin bir-bir üzərində sürüşməsidir.
O niye baş verir? Çünkü bazı hastalar var, travma almadan da bu tür sürüşmeler baş verir yani. Bunlar da yine doğuştan gelen veya hayatın müeyyen merhalesinde daha çok kadınlarda olur isteriz. Bu da onun da sebebi fegerat cisimlerinin, sümüklerin keyfiyetinin zayıf olması ve onların mülke devam getirme fikri kırılmasıdır. Bir fegerarın birbirine bağlayan oynaklar var. Faset oynaklar dediğimiz oynaklar var ki, fırda oynaklar. Ve bunlar daha çok bel nahiyasında, yani dediğim gibi az önce, daha çok beden yükü bele düştüğüne göre L4-L5 nahiyası da en çok yük düşen nahiye ve en çok listesiz gördüğümüz nahiye de bunlardı. Bunların hesabına, yükün düşmesi hesabına veya doğuştan gelen oradaki zayıflığı hesabına adi bir hareketle, adi bir ağırlık kaldırmakla, mesela hamilelikten sonra bazen genç kadınlarda biz görüyoruz bunu, listesi sebep olabilir. Bu da dediğim gibi orada yatan sümüğün keyfiyetinin zayıf olması, boynun ince olmasıdır, o oynak hissesinin, sümüğünün. Bu da listesi sürüşmeye getirip çıkarabilir. Diğer sebep ise 40-50 yaştan yukarıda İsterseniz sümük keyfiyetinin azalması, kalsiyumun azalması ve sümüğün geçide yumuşalması ki bu da adi bir güç kaldırma, adi bir fizik güce salmakla listese sebep olabilir. Bu da degenerasyon dediğimiz o onura yaşlanması hesabına gelir. Dark kanal nedir? Çok tez tez Frank Hastada dark kanal var diyorsun. Bildiğiniz gibi fegere cisminin içinde kanal var ve bu fegereler üstte delik var daha doğrusu. Fegereler üstte yığılarak bu delikler hesabında bir kanal emre getirir. Ben. Bu onura kanaldı. Bu onura kanalının içerisinde beyinden, baş beyinden başlayarak tam bele kadar onura beyni uzanır bu kanalın içerisinde ve onura beyninden de her fegere, bildiğiniz gibi 31 adet fegere var, bu her fegere nahiyesinden de iki tarafa, sağ ve sol tarafa sinirler çıkar. Yani. Bel nahiyesine itibaren size bu onura beyni bitir ve at kuyruğu şeklinde sinirlerimiz gelerek her fegere arasından sağ ve sola sinirler çıkar. Dar kanal dediğimiz hadise ise ve bu onura kanalının diametre tahminen 15 milim civarındadır, 14-15 milim civarındadır. Boyun belde ise daha da genişti. Bu 2 santim kadar gelip satabilir. Yaşla bağlı o düzlaşma dediğimiz degenerasyonun verdiği hadise neticesinde onurga kanalının etrafında olan yumuşak tokmalar, bağlar zamanla sertleşir ve kalınlaşmaya başlayır. Bunların kalınlaşması neticesinde bizim onurga kanalımızın menfezi geçtiği de daralır. Daraldığı için de ondan geçen sinirleri sıkarak o öz nahiyesinden aşağı düşen sinirlerin hamısının faaliyetini pisles verir. Özünden aşağı hamısını. Evet, çünkü yani elektrik nagli mantığına yanaşası olsa nagilde her şey problem var. Ondan sonraki yerde ya ışık ardıcıl birleşme kimi. Ondan sonraki de problem olur. Mesela belde L4 nahiyasında bir daralmamız varsa L3 L2'den çıkan sinirlerde hiçbir problem yoktur. Hastanın o nahiyada hiçbir şikayet hissedemez ama L4'ten aşağı düşen bütün sinirlerde problemler sebep olur. Bu da hastanın yerimesinde, sidik venesi sıkrazında, oturup kalkmasında ciddi şikayetler sebep olur. Bu kanal darlığına gelen hastalar adeten bize dediğim gibi düzlaşmanın yani el arasında düzlaşma dediğimiz degenerasyon sebebine olduğuna göre daha çok yaşlı insanlarda, 50 yaştan yukarı insanlar gelir bize bu şikayetten. Ve bu tar kanalın klasik bir şikayeti var. Hesi deyir ki, evveller mesela 5 yıl önce bak ben 500 metre, 1 kilometre geriydim ama bu her 5 ilde, ilden ile bu mesafe inir aşağı. Evvel 400 idi, sonra 300 idi, sonra 200 idi, 50 metre gelirim, ben dayanmasam devam edebilmirim. Ağrıdan. Ben ağrıdan. Her kanala düşüp vuran ağrılar olur. Nevrogen kadikasya dediğimiz bir termin var ki, tibbde biz bunu böyle ifade edirik. Hastanın bir müddet yerildikten sonra dinlenmeye mecbur olup gözlemesi ve zamanla bizim böyle hasta da böyle ifade edirik. Gelirem, oturup zaretkaya yok, biraz gelirem. Yani şarj olunması gibi bir şey. Hasta gelir, yorulur, oturur, dinceler. Yorulma değil de daha çok bu ağır olur. Yani spazm ve ağırlık hastanın ayakları sözüne bakılır. Dincelene sonra devam edilir. Bunlar dediğim gibi sinirin sıkılması hesabına olan bir şeydi. Tersiz bunun bir derman maddesi olmuş çünkü mekanik olarak sinir orada sıkılınca bunun tek yolu ameliyatla oranı biz temizleyelim ki bundan sonra da kasa derhal fayda görür bu şeyden. Peki doktor, hele bu yerde size ben sual vermek istedim, siz girişlediniz. Unukakları yani hansı hasta şikayetlerinin özünü gösterir ve hansı şikayetler olduğu takdirde hasta size müracaat edemelidir? Evet. Ümumiyyətlə, onurası ağrıyan insan dərhal bizə müraciət eləməz. Yəni, hamımızın ailəmizdə də, yaxınlarımızda da belim ağrıdı, 3-4 gün plaster qoydum, isti qoydum, gel çəkdim, çəkdi getdi. Ayətən belə olur. Yəni, bizim də gördüyümüz xəstələrin bizə dediyi. Əslində bu yol verməz şeydir. Çünki biz indi toxunmadıq. Onurğa ağrılarının əsas səbəblərindən biri də onkoloji xəstəliklərdir. Bunun altında hər hansı bir onkoloji xəstəlik olabilir. Və yaxud da deyək ki, hər hansı bir orqanda, deyək ki, xüsusən də yaşlı adamlarda, məsələn, prostat kanserində və yaxud da digər başqa orqanlardan kanserlər metastazı da ola bilir. Əslində, onu da mən özüm beynimdə tutmuşdum ki, bunu mütləq vurgulayacağım. Belim ağrıyır, maz çəkim, belim ağrıyır. Xüsusən, gənc yaşlarında yenə göz yummaq olar. Amma bir insan yaşlıydı isə əsla və əsla
Bel ağrısını yani göz ardı eləmək olmaz. Dediğiniz gibi burada önemli olan yaş faktörü çok önemli. Çünkü aslında biz de bu cür yanaşırıq. Cavan adamdır, getdim bağda işlədim, bir ağır bir şey qaldırdım, belim ağırdı. 3-4 gün masrafım keçdi getdi. Bu olur, bu kabul edilebilir bir şeydi. Ama yaşlı insandır. Heç bir iş görmür, iş gücü ancaq evdə gəzmək və ya düşüb həyətdə, hətta qayıtıb geri qayıtmaq. Səbəbsiz ağrı başlayır və ağrı uzun da davam edirsə, bunun altı yatan mütləq bir problem ola biləcəyini gözdən qaçırmamaq lazımdır. Hələ ki, yaşlı insanlarda daxili orqanlarda olan hər hansı bir ağrının, yəni qarın boşluğudur, kiçik çanaqdakı problemlər belə ağrı şəklində sirayət edə bilir. İstər bu qadın olsun, istər kişi olsun. Mütləq, yəni davamlı ağrı varsa, səbəbsiz ağrı varsa, bunun altı yatan bir səbəbini araşdırmaq lazımdır. Ama ümumiyyətlə, bu bel ağrıları adətən evdə konservativ, yəni isti qoymaqla, mal çəkməklə belə yola verirlər, adətən keçir gedir. Bəs xəstə nə vaxt bizə müraciət etməlidir? Bu çox önəmli bizim üçün. Və ya xəstə gedir ki, belim ağrı gedir, MRT gedirmi? Nə vaxt MRT getməlidir? Bunlar bizim üçün, yəqin ki, izləyicilər üçün daha maraqlıdır. Bizim qırmızı bayraq dediyimiz xüsusi qırmızı şikayətlər var ki, xüsusi diqqət eləməlidir ki, bu bel ağrısı yanaşı, bu şikayətlər varsa xəstə mütləq şəkildə həkimə müraciət etməlidir. Bunlar nədir? Və də daha çox bunlar yırtıqda, daha çox bizi yırtıqda görürük və ya fərqli bir şeylərdə də ola bilər bu əlamətlər. Xəstənin bel ağrısına yanaşı qızdırması varsa, xəstənin bel ağrısı ilə yanaşı ayağa vuran, çanağa vuran ağrıları, ağrıla yanaşı qüvvətsizliyi, ağrıla yanaşı keymə və ya uyuşma hissi varsa ayağında, bunlar hamısı yırtıqın əlamətləri və ya xəbərdarlıq edici əlamət ola bilər. Ağrına yanaşı qızdırması varsa, bu da qızdırması varsa. Bəli, bu da çox önəmlidir. Bəzən çox gözdən qaça bilər bir şey. Adətən kənd yerlərində yaşayan insanlarda bruselyoz və ya vərəm xəstəliklərinin birbaşa fəqərədən başlayan növləri var ki, yəni birbaşa sümük ağrıları şəklində, bel ağrısı şəklində başlayır. Xəstənin səbəbsiz bel ağrısı var. Yəni kətdə işlədim ağrı başlayır deyir, amma yanaşı qızdırması var və səbəbsiz qızdırma var. Heç bir şeyə cavab vermir. Onu diqqətli yanaşan həkim onun onurğadakı bir iltihab prosesinin səbəb olduğunu bilə bilər. Yəni bel ağrısı yanaşı qızdırma da varsa bu gözdən qaçmamalıdır. Dediyim kimi ayağa vuran ağrılar, uyuşma, keymə, qüvvətsizlik varsa və yaxud da ki sidif enerjisi ifrazında problemlər. Belim ağrı, ayağımda hiçbir şey yoxdur, normal yeriyirəm amma sanki sidif enerjisində mənim problemim var. Rahat yola çıxa bilmirəm. Əvvəlki qədər normal gedə bilmirəm. Oturub saatlarla oturmam lazımdır oradan. Belə bir şikayətlər varsa bu da sinir əlamətlərindən, yəni sinirin sıxılma əlamətləri ola bilər ki, bu mütləq şəkildə xəstə bizə müraciət edir. Və bizim müraciət əsnasında bizim xəstələrə ilk etdiyimiz şey müayinədir. Yəni xəstəni mütləq şəkildə biz özümüz görməliyik və onu müayinə eləməliyik ki, dediyim kimi sinirlərin sıxılması nəticəsində əlamətlər üzə çıxır. Sinir hansı sinirə sıxılır, hansı nahiyədə sıxılır və neçəsi sıxılır bu sinirin? Hər iki tərəfdən mi sıxılır? Sağdakı, soldakı deyilsə, o 5 sinirin hamısından mı problem var? Biz bunu öncə onu dəqiqləşdiririk. Və şübhəli bir şey varsa xəstəyə onu izah edirik. Yüngülvari bir şeydirsə, hər hansı bir klinik olaraq yəni, simptomlar çox ciddi deyilsə, şübhəli bir şey də yoxdursa, adətən konservativ dərman müalicəsindən 1 həftə 10 gün ərzində xəstəyə yazarıq, MRT-yə etik istəmədən də evən yazırıq. 80-90% hallarda belə xəstə bundan fayda görür və rahatlayır, təkrarlamadan ağrısı öz həyatına davam edir və yaxud da ki, müəyyən qismi ondan bir fizioterapiya məsləhət görə bilirik. 10% hallarda isə xəstədə şikayətlər davam edirsə, biz o zaman MRT istəyirik xəstələrdə və MRT görə bizim şüphələndiyimiz bir şey varsa, orada əməliyyatlıq bir vəziyyət varsa, o zaman biz xəstəyə əməliyyatın gedişatı haqqında, əməliyyatın niyə əməliyyat edirik, onun haqqında ciddi məlumatlar veririk. Çünki bəzən yırtığın özü nə qədər müalicə olunsa da xəstə fizioterapiya alsa belə, ciddi fəsadlara səbəb olur ki, biz onu sonradan əməliyyat etsək belə, o fəsadları geri qaytara bilmirik. Öncə bunları erkən aşkarlayıb, əgər ehtiyac varsa əməliyyatı vaxtında etmək lazımdır ki, xəstənin sonradan gecikdirərək daha ciddi fəsadlara və ömür boyu yaşaya biləcəyi problemlərə səbəb olmasın. Hocam, bir şey soruşum, yəni məncə bu da maraqlıdır. Hansı xəstələr əməliyyat olunmalıdır? Çünki mən xatırlayıram ki, keçmişdə bir nevrocərə sual vermişdim. Belə bir disk yırtığı varsa insan əməliyyat olunmalıdır mı? Mənə cavab vermişdi ki, bu komfort üçün olan bir əməliyyatdır. Əgər xəstənin özü istəyirsə oluna bilir. Belə də çox ehtiyac yoxdur. Burada bir həqiqət var mı? Müəyyən məndə həqiqət payı var. Niyə? Biz hansı xəstənə əməliyyat edirik? Yəni, bizə gəldi, bir şikayəti var. Müalicə edirik, xəstənin ağrısı keçmir. Ağrı ilə yanaşı ayağa vuranda ağrısı var. Bəli, xəstə MRT edirik, bu xəstənin yırtığı var, sinirini sıxır. Bəli, əməliyyat eləyəkmi? O zaman da xəstənin bu işi belə danışırıq. Ümumiyyətlə, bizim tibbi ədəbiyyatımızda da nə zaman xəstəni əməliyyat etməlisən deyə göstəricilər var və bu müəyyən protokollar var ki, biz davam bunların üzərində gedirik. Çünki bu protokollar minlərlə xəstələr üzərində test edilib və belə hazırlanıbdır. Bir xəstənin əgər bir yırtığı varsa və bu xəstədə qüvvətsizlik başlayıbsa, ayağında pəncəsi qalxmır, baş barmağı hiss etmir, bu bir mənalı əməliyyatlıqdır.
Xəstə ciddi uyuşma və keymələr varsa, xəstə deyir ki, bu ayağımı kəsdilər, mən hiss etmirəm. Hətta ağrısı yoxdur artıq. Yəni bir müddət sonra sinirin zədələnməsi uzun müddət davam edirsə, xəstələrdə o ağrını qəbul edəcək sinirlər zədələndiyinə görə artıq ağrını hiss eləmir. Xəstə deyir ki, çox rahatam, ağrım falan yoxdur, amma kədərlənsə sanki normal yeriyəmirəm, axsın. Bir də ki, bu ayağımı hiss eləmirəm demiş. Bu da bir mənalı əməliyyat göstərişdir, çünki sinir ciddi zədələnibdir, ağrısı olmasa da əməliyyat göstərişdir. Bir diğer mesele, hastanın hiçbir muayenesinde problem yoktu. Ağrısı var sadece, belə ağrır, ayağına vuran ağrısı var, MRT'de yırtığı var. Ama hastanın muayenesinde kuvvetsizliği yoktu. Yüngül var, uyuşma var ki, bunu çok əməliyyatı göstərici deyil. Bu halda biz hastanın özüne bırakırız. Niye? Hmm. Bu hasta, bu yırtık ölümcül bir şey değil. İnsanın hayat tehlikesi olmayan bir diagnozdur. Dolayısıyla hastanı o halda artık konfor için bırakırız ki, sen bu ağrından illerle yaşaya da bilirsin veya da diyebilirsin ki ben bu ağrından hiç 5 dakikada yaşamak istemiyorum. Hmm. O zaman bir hastanın beni ameliyatıyla bu ağrından kurtar. Evet. Hocam benim dikkatimi bir şey cəlb elədi. Siz ameliyat göstərişlərində yırtığın ölçüsü barədə hiçbir şey demediniz. Bunun bir əhəmiyyəti yoxdur mu ameliyat göstərişində? Bizə ən çox verilən suallar bu biridir. Çünkü benim de dikkatim cəlb elədi. Gələn mesajların da ən çox gələn mesajlar budur. Doktor 6 milim yırtığım var mı? Ameliyat da alınmıyor. Yani bir yırtığın ölçüsünə görə, ümumiyyətlə bizim təhsil dönəmimizdə, Ankara, Türkiye'de olduğumuz dönemde biz hiç vaxt yırtığın ne ölçüsüne, ne onun milimine, santimine hiç vaxt bakmamışız ve ona göre de hiç vaxt yanaşma olmayıb. Yani bizim müəllimlerimizde de bizim 5 illik o uzmanlık təhsil dönemde de öyle bir şey olmayıb. Burada ben gelip görmüşüm ki, çok milimin çok insanlar için çok əhəmiyyəti var. Bizim için hiçbir əhəmiyyəti yok. Bir yırtığı biz ne vaxt əməliyyat edirik? Dediğim gibi bu saydığım şikayetler varsa, hastanın bel ağrıyır, ayağına varan ağrısı var olsun, yırtığı da onsuz da olur bunlar. Hansı halda əməliyyat edirik? Yırtığa bağlı xəstədə qüvvəsizliyi, uyuşma, keymə və keçməyən ağrı. Xəstənin ağrısını heç bir şeydən keçirmək olmur. Xəstə iki qat qalıb, yəni həftələrlə iki qat qalıb və heç bir şey keçirmir. Belə xəstələr belə əməliyyat edirik və ağrısı keçir. Və burada yırtığın ölçüsünün heç bir əhəmiyyəti yoxdur demək olar ki. Bizim xəstələrimiz olub, 15 milimə yaxın yırtığı olub. Sadəcə müalicənin ağrısı tamamilə keçib gedir və illərdir xəstədə heç bir şikayət də yoxdur, normal həyatına davam edir. Xəstəmiz olur, 5 milim yırtığı ilə gəlir, amma xəstənin mən ayaqüstü dikəldə bilmirik, iki qat gəlir. Yani hiçbir dermanda fayda vermir. Herhalde siniri olan münasibetine yani, bağlıdır. Burada önemli olan şey, çünkü bizim hem orada olan artık sinirin sıkılmasıdır. Ben dedim size, beynimizin kanalımız 20 milim, 2 santim civarındadır. Evet. Ama bu hamle böyle değil. Anatomik olarak bizim boyumuz kısa, uzun ve kısa insanlar olduğu gibi kanalı geniş ve dar insanlar var. Hmm. İnsan var, onun kanalı 20 milim değil, 17 milim değil, 15 milim değil. Bu insanın için 3-4 milim yırtık bile çok ciddi bir yırttır. İnsan var, kanalı 20 milim yok, 23 milimetredir. Onun için yani şey 10 milim olsa bile onun için geniş bir yer genişliğine göre onun siniri sıkılmayabilir. Hmm. Bir diğer mesela sinirin ölçüsüne yanaşı, onun yerleşme yeri var. Sinir var, yırtık var, sinirde çok tenasülenmir aralıdadır. O ne kadar böyle olursa olsun, sinirde toxunmadığına göre hastaneye ciddi şikayet verilmir. Sinir var, yırtık var, çok hırdadır ama sinirin çıktığı deliği bir başa daraldır. Zaten sinirin çıktığı deliği 4-5 milimlik bir deliğdir. Yani ona 3 milimlik yırtık böyle bir sayıdır ki orada siniri azıştırsın. Dolayısıyla biz burada yırtığın ölçüsüne yok, hastanenin şikayeti ve MRT görüntüsüne göre karar verir ameliyatımıza. Anladım. Yani bu ölçünün hiç bir əhəmiyyəti yoxdur. Əməliyyat sırasında neyinizi bərpa mı edirsiniz, yoxsa diski mi çıxardırsınız, yoxsa yırtılan hissəmi mi çıxardırsınız? O da çox zaman sual verir. Bəli. Ne olacaq mənim diskim? Ne olacaq? Əməliyyat oldum, bir daha yırtıq olmayacaq məndə. Təəssüf ki, belə bir garanti yoxdur. Yox. Bizim məqsədimiz orada yırtığı, yəni qığırdağın, o dediğimiz kimi, o az önce dediğim disk şəklində qığırdağımız var. O qığırdağ təxminən 2 cm enində, 3 cm yaxın uzunluğunda bir yırtıq düşünün, belə bir şeydir. Onun 3-4 mm yırtılan bir qismi olur, məxsus 6-7 mm. Bizim məqsədimiz orada girib o yırtılan qismi, siniri əzən qismi çıxarmaqdır. Qığırdağın geri qalan qismi qalır orada. Plus içinə girib, qığırdağın içinə də girib, o iki fəqər arasında məsafəyə girib, orada boş olan qığırdaqları, zədələnmiş qığırdaqları da boşaldırıq ki, təkrarlamasın deyə. Onu da boşaldırıq, amma tamamən o məsafəni ləğv etmirik. Ləğv etməyimizə görə, gələcəkdə bu insanlar normal həyat fəaliyyətində dönəndə, istərsiniz orada sinir qığırdaqdan yenə parça qopub gələ bilir. Yani bunun heç bir zamanəti yoxdur. Yani bəzən olmuyor da bir, illərlə bizə heç bir şikayet olmayan yırtıq. Niye tamamen çıxartmışsın? Mesela bildiğim kadarıyla xüsusən də boyun yırtıqlarında tamamen çıxarılıb yerine sünni disklər qoyulur. Bu olmaz mı bunu? Onun belin ayıda da bunu tətbiq eləyəsiniz. Aslında nəzəri olarak mümkündür. Ama pratik olarak çok mürəkkəb bir əməliyyatdır. Niye? Boyun əməliyyatlarında biz önden zaten standart yanaşma önləndir. Biz önden girdiğimizde sebebi oldu ki, arkadan girerek biz onurra beyinle karşılaşırız. Onurra beyinle ve böyle düşünün. Doğru, anladım. Fakat ismidir,
burada iyilikti ve biz arkadan girmeliyiz bu fakültesinin arkasındaki yırtığı çıkartmalar. Dolayısıyla önden girmeliyiz. Önden giren de bizim önümüze böyle bir disk çıkar. Ve diskin de arkasında da yırtık. Biz o diski görmem, yırtığı görmemiz için bu diski lağv etmeliyiz ki önündeki diski görek, yırtığı görek. Dolayısıyla yanaşma önden olmadığına göre biz tamamen o fakülten diski kırda kaşıp çıkarırız. Yırtığı tapıp çıkarırız, onu rahatlayır. O zaman niye bir şey koyuruz ki üst kalsın orada kalmır. Çünkü kırdağın vazifesi iki tane fakülten bir amortisatör rolünü oynayarak o birbirine yapışmasın. Çünkü onlar birbirine oturarsa onlar arasında olan derik tanır ve orada sinir azalır. Bu yol verilmez bir haldir. Dolayısıyla bizim çıkardığımız yırtığın ölçüsü kadar, bu zaten 3 mm 4 mm hündürlüğünde olur bu mesafe boyunda. Orada aynı ölçüde bir bazen 6 mm kadar aynı boyda kafes koyuyor ki fakülte hündürlüğü korunmuş olsun. Bu belə. En yanaşmanı belde eləyebilmirik. Çünkü bunun için mesela bizim yırtık ameliyatlarımız 40 dakika, maksimum 1 saat çekir ve arkadan mikro cerrahi usulundan gelir. Kiçik bir ameliyatla, kesikle bu ameliyatı elde edirik. Çok ciddi bir travma vermeden. Ama sizin dediğiniz yanaşmanın acaba biz fakülten kırda tamamen vermeli olsak o zaman gerek biz önden gerek hastanın ciddi bir ameliyata alarak ve çok ciddi değmez yani. Saatlerle o işe değmez. Faydası zararından daha azdır o yüzden zararı daha çoktur. Tekrar ameliyatlarda bazen sizin dediğinize benzer bir ameliyat edilir. Onda ama tamamen yırtığı yok. Yırtığın içindeki nüveni çağırıp yerine küçük keyizler, küçük kafesler koyuyoruz. Bu da tekrar yırtık ameliyatlarında izah ettiğimiz bir şeydir ki bu zamanda böyle artık hastaya değil ki sen o nüveni tamamen çıkarmışız. Ama bu halde biz hastalara metal implantlar koyuruz. Yani implantsız bu ameliyat etmek mümkün olmadığına göre, yani her gelen hastalara biz implant teklif etmeyeceğimize göre, en doğrusu bu işin standart ameliyatı mikroskopik usullerden gelip o yırtığı oradan temizlemektir. Doktor çok çok üzüldüm. Vaktimiz tükenir. Ona göre bir iki tane sorular var. Onlara da cevap tükenir deyince tükendi. Bir iki sualı tez geçir. Düzdür burada skalyozdan verilir. Daha skalyoz daha çok ortopedlerin uğraştığı bir şeydir ama eyni bir sah olduğu için cevap bence versek yaxşı olar. Mende skalyoz var ama hekim dedi ciddi değil. O kadar da ne məsləhət görürsünüz? Hekim ciddi değil deyilsə, skalyozun dereceleri var. Az yani bucaq, əyilmə bucağına göre dereceleri bölünür. Yüksek bucaqlarda əməliyyat olunmalıdır xəstələr. Çünkü çok ciddi problemlere sahib olur. Ama bucaqlar kiçiksə, çok ciddi bir deformasiya yoxdur deməkdir bu. Və bu xəstələrə adətən idman hərəkətləri, xüsusi üzgüçülük və fizioterapevtik prosedurlar məqsədə görülür. Çünkü skalyozun yüngül skalyozların əsas səbəbi əzəldəki olan asimetriyadır. Yəni bədənimizin sağ və sol əzəl qrupları normal inkişaf eləmirsə, məsələn xəstə dalmı sağ əlində yazır, sağ əlində işləyirsə, məsələn sağ tərəf daha yaxşı inkişaf eləyir, sol zəif qalır. Dolayısıyla sağ özü sol tərəfdəki əzəl qruplarına güc gələrək onların başı sağ əlinə. Bizim burada məqsədimiz nədir? Yüngül skalyozlarda hər kəfəz əzələri normal simetrik olarak inkişaf etdirmək ki, o da ikisi də düzəlsin, onurğanı düz qoysun və qamət düzəlsin. Və bunun da ən doğru yolu üzgüçlükdür. Çünki üzgüçlükdə biz məcbur suyun içərisində simetrik olarak işləməliyik ki, suyun üzərində qalar. Yəni ona görə biz onurğa ağrılarında skalyozlarda ən çox təfsir olunan üzgüçlükdür ki, simetrik olarak bədənin bütün əzələrini sağ və solda eyni şəkildə işlətdiyinə görə normal qamətin qorunmasında, əzələrin normal inkişaf eləməsində çox ciddi faydası var. Təşəkkürlər. Salam, yırtıq ağrısını nə ilə azaltmaq olar? Sizcə tok müalicəsini məsləhət görürsünüz mü? Yəni əslində bunu bir danışdıq biz. Bəli. Yəni tok bizim tok müalicəsi fizioterapiya nəzərdə tuturlar. Yəni yırtıq müalicəsinə yanaşma birbaşa əməliyyat olmur zaten. İlk növbədə əməliyyatlıq bir xəstə olsa belə çox əməliyyatlı xəstə görürsə, sən 100% əməliyyatlısın ama yenə də bir dərman müalicəsinə şans verək deyirik ama həqiqətən ciddi fayda görürlər belə xəstələr. İlk növbədə xəstə yanaşma dərman müalicəsi, ondan fayda görürsə ya qismə fayda görürsə ehtiyac olunur fizioterapevtik proseduralar. Bəzən blokada dediyimiz onuraya girib birbaşa sinirin ətrafının blokadaları icra olunur. En son halda artık hastalığa hiçbir şeyden fayda görmürsə o zaman əməliyyat məsləhət görürük. Səhərlər boynunda ağrılar olur. Neden olabilir? Boyun ağrıları, çok tanışmadık burada ama çok səbəb var boyun ağrısı. Yani, müasir dönemde en çok rast gelen problemlerden biri de boyun ağrısıdır. Səbəb de telefonlar. Uzun müddət telefona bakmak. Telefon mu? Bəli. Uzun müddət telefonda iş məşğul olmak, telefona bakmak, boyun öne doğru çok eğdiğine göre, bu da anatomik olarak bizim boynumuz öne doğru eğil, başımıza doğru, öne doğru yaranmamış. Biz diş durmak için boynumuz yaranır ve uzun müddət öne doğru başını eğmek, boyun arkasındaki əzəl qruplarını çok ciddi yükə salır. Çünkü başımızın uzun ağrığı öne doğru eğmekle çok ciddi şekilde yük salmış olur boyun arka əzəllərinin. Uzun müddətli əzəllərini belə yükə salmaq da istərsən spazm ve ağrılara səbəb olur. Həmçinin öne doğru eğilmekle de bildiğimiz gibi onurğamızda xüsusi əyriliklər var. Bəli. Boyun lordozu dediğimiz hal var ki, boynumuz əyrilik var, bel ve boynumuzda. Uzun müddət önə baxmaqla biz bu boyun əyriliyini düzləşdirmiş oluruq ve boyun düzləşməsi dediğimiz problemə səbəb oluruq ki, bu özü də öz başına heç bir şey olmasa belə boyun düzləşməsi ağrı verir, boynu ağrıdır. Bunun qarşısını almaq üçün xüsusi boyun hərəkətləri verir ki, biz
əzələ bərkisin və yenə o boyun düzləşməsini geri qaytarmış olar. Dolayısıyla boyun ağrısının altında çox səbəblər yatır. O həm iş şəraitində adi soyuq verməyə belə, soyuq dəymə belə boyun ağrısına səbəb ola bilər. Yatarkən, gecə yatarkən, gecələr olursa bu, yəni səhər durandə olursa daha çox yastığın çox alçaq olması və çox hündür olması da təsir edə bilər boyun ağrısına. Hocam çox təşəkkür edirik. Çox maraqlı bir doktor. Bir sual da var, gəldi buna da cavab verək. Doktor, körpələrdə askırma, öskürmü olanda əmcəyə təsiri ola bilərmi? Bilmirəm, yəni nə yəni? Yəni, yəqin ki, bizi tanıyanlardan biri, mən pediatri olun marağımı bilirlər. Askırma və öskürmə fizioloji hal olduğuna görə beyin daxil təzyiqimizi qaldırır. Dolayısıyla və uşaqlarda əmcəyinə baxdıqda bizim üçün əmcəy beyin üçün bir pəncərədir. Çünki orada əmcəyə biz baxaraq beynin vəziyyəti, beyin daxil təzyiqin olub olmadığını çox yaxşı anlaya bilirik. Askırma və öskürməyin əmgəyə bir daxili yoxdur, yəni bir zərəri yoxdur. Sadəcə askırma və öskürmə uşaqlarda əmgəy çox gərgin və şiş ola bilir, kesici olaraq, fizioloji bir şeydir bu. Onun üçün uşağın əmgəyinə baxmaq istəyirsə kimsə, o uşağı askırmanın öskürən ağlayan anda yox, sakit şəkildə, qucaqda dik şəkildə baxılmalıdır. Əgər əmgəyətə problem axtarırsa, bu uşağın bir əmgəyində problem varmı, askırda öskürdə bir sıkıntı varmı deyə anlamaq istəyirsə, askırma və öskürmə uşağın əmgəyi şişə bilər, normal fiziolojik haldır. Əmgəyətə bir uşaqda nəsə bir problem olduğunu düşünürsə bu valideyn, o zaman uşağın yatmış halında və ya sakit bir halında qucağını alacaq, diş şəkildə tutduğu halda əmgəyinə baxacaq. Əmgəy çökməlidir və ürək kimi döyünməlidir. Bu, normal əmgəyin quruluşudur. Ha, çox maraqlıdır. O, hər uşağa ki, kəllə daxili təzyiq var, böyük etməlidir və ağladığı sırasında baxırlar və yaxud da uzanıqlı vəziyyətdə baxırlar. Ona görə də hər uşaqda səndə təzyiq var deyirlər. Çox sağ olun hocam, çox maraqlı, çox maraqlı mövzu barədə bugün məlumat verdiniz və düşünürəm ki, insanlar çox faydalandı. Çünki çox dəyərli, bəzən biz özümüz belə, həkimlər belə indi sizin beyin cərrahisi xaric bir sahədə çalışanlar belə bəzən bu dediklərinizi tam dəqiqliyindən bilmirik, qalmışdı ki insanlar. İnşallah faydamız dəydi, çox sağ olun. Siz sağ olun. Gələcək verişlərimizdə görüşənə qədər. Çox sağ olun.